Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvan Muxtar Respublikası Prokurorluğu Naxçıvan Doğum Mərkəzinin bir neçə həkiminə qarşı cinayət işi başladıb. Onların arasında mərkəzin baş həkimi Kəmalə Qurbanova da var. Həkimlər bir neçə körpənin və ananın ölümündə günahlandırılırlar. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu barədə mərkəzdəki mənbələr məlumat verib. Məlumat prokurorluqdan da təsdiq edilib. Rəsmi məlumata görə Cinayət Məcəlləsinin 314.2-ci maddəsi ilə cinayət işi başladılıb. Qeyd edək ki, doğum mərkəzində baş verən rüşvət, xəstələrə qarşı qeyri-insani münasibət və digər məqamlarla bağlı ötən həftə məlumat paylaşılmışdı. Şikayətçilər bildirirdi ki, xəstələrdən artıq pul alınsın deyə mərkəzin baş həkimi Kəmalə Qurbanova onları qeysəriyyə əməliyyatı olmağa məcbur edir. Bu əməliyyat üçün onlardan 1000 manat rüşvət alındığı bildirilirdi. İstənilən məbləği verməyənlər isə ölümlə üz-üzə buraxılırdı. Bu cür xəstələrin bəzilərinə isə doğuş ağır keçsin deyə bilərəkdən xüsusi iynə vurulduğu da iddia olunurdu. Bu iynələr vurulan bəzi xəstə və onların bətnindəki körpələrin də öldüyü bildirilirdi. Mərkəzdəki mənbənin məlumatına görə baş həkim Kəmalə Qurbanova və bir neçə həkim dindirilmək üçün prokurorluğa aparılıblar. Əslində həkimlərin günahı azdır. Onları bu cinayətə Kəmalə həkim məcbur edirdi. Etməyənləri işdən çıxarmaqla və tutdurmaqla hədələyirdi. Arxasında Ali Məclisin sədri Azər Zeynalov durur. Etiraz edəndə hamımızı onunla hədələyir. İnanmırdıq ki, iş obyektiv aparılsın. Həkimləri güdaza verib Kəmalə Qurbanovanı sərbəst buraxacaqlar. Əsil cəzalanmalı şəxs isə odur. Cəmaat onun adını nahaq yerə qəssab Kəmalə qoymuyub, deyə mənbə bildirib. Naxçıvan Dövlət Sosial Müdafiə Fondu təqaüdlərin miqdarının azaldılacağı ilə bağlı təqaüdçülərə xəbərdarlıq edib. Onlar bunu indiyə kimi verilən təqaüdlərin artıq hesablanması ilə əlaqələndirirlər. Fonddan təqaüdçülərə bildirilib ki, növbəti aydan məvaciblərindən tutulmaqla artıq ödənilən pulları hissə-hissə geri alacaqlar. Gündəlik Naxçıvana istinadla xəbər veririk ki, bu haqda təqaüdçülər məlumat verib. Ordubad rayonundan olan təqaüdçü Pərviz Vəzirov bildirir ki, təqaüdlərin indiyə kimi hansı səbəbdən artıq verildiyi, hansı qanuna əsaslanıb hissə-hissə tutulacağı ilə bağlı onlara məlumat verilmir. Bu da təqaüdçülərin cibinə girməyin bir yoludur. 15 ildir xəstəliyimlə bağlı təqaüdə çıxmışam. İndi Dövlət Sosial Müdafiə Fondundan çağırıb deyirlər ki, pullar artıq hesablanıb. Bundan sonra hissə-hissə geri qaytarılmalısan. Halbuki təqaüdü hesablayan özləridir. İndiyə kimi bilmirdilər bəyəm, artıq hesablanıb, bunlar hamısı oyundur. Nə qədər artıq hesablandığını, hər ay nə qədər tutulacağını da demədilər. Belə çıxır ki, qanunsuz olaraq pulumuzu kəsib ciblərinə qoyacaqlar. Aldığım cəmi 350 manatdır ki, iynə dərmanıma güclə yetir. Kəsdikdən sonra necə edəcəm, deyə vətəndaş bildirib. Naxçıvan şəhər sakini Cavad Babayev də eyni xəbərdarlığı aldığını vurğulayıb. 240 manat təqaüd alıram. Deyək ki, indiyə kimi 50 manat artıq hesablanıb. Demək, bundan sonra təqaüdüm 50 manat aşağı olacaq. Üstəgəl 50 manat da hər ay indiyə kimi aldığıma görə geri qaytaracağım. Yəni, indikindən 100 manat aşağı təqaüd alacağım. 140 manatla necə dolana bilərik? Ailədə hamı işsizdir. Gözümüzü bu təqaüdə dikmişik. Bu nə oyundur, başımız çıxmır. İndiyə kimi nə qədər artıq aldığımızı da dəqiq bildirmədilər. Dedilər ki, hesablayıb bildirəcəyik. Etiraz etdim. Fondun əməkdaşları üzərimə gəldilər. Dedilər ki, çox uzun danışarsan, məhkəmə yolu ilə hamısını birdən geri qaytartdırarıq. Halbuki burada günahkar özləridir. Təqaüdü hesablayan onlardır. Ona görə də, əgər belə bir hal varsa, pulları geri qaytarmaq yox, hesablamanı düzgün aparmayanları cəzalandırmalıdırlar, deyə vətəndaş vurğulayıb. Naxçıvan Muxtar Respublikasının Ordubad rayon polis şöbəsinə rəis təyin edilib. Bununla bağlı müvafiq əmr imzalanıb. Əmrə əsasən polis mayoru Tural Cəfərli Ordubad rayon polis şöbəsinin rəisi vəzifəsinə təyin olunub. Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri Süleyman Nemətov Tural Cəfərlini şöbədə şəxsi heyətə təqdim edib. Bundan əlavə Emin Kazımov Naxçıvan Muxtar Respublikasının Ədliyyə Nazirinin müavini penitensiar xidmətin rəisi təyin edilib. Emin Kazımov bundan əvvəl Naxçıvan Muxtar Respublikası Ədliyyə Nazirliyinin icra və Probasiya şöbəsinin rəisi vəzifəsində çalışıb. Qeyd edək ki, Şahbuz rayonunda anadan olan Kazımov 20 illik ədliyyə orqanlarında xidmət edir.
Naxçıvan Dövlət Universitetinin pedagoji fakültəsində tələbələrdən rüşvət alındığı bildirilir. Bu haqda fakültənin texnologiya müəllimliyi ixtisası üzrə birinci kursda təhsil alan bir qrup tələbəsi və onların valideynləri məlumat verib. Şikayətçilər bildirir ki, tələbələri rüşvət verməyə fakültənin kafedra müdürü Mətanət Quliyeva məcbur edir. Onların sözlərinə görə rüşvət verməyən tələbə biliyindən asılı olmayaraq imtahandan kəsilir. Şikayətçi tələbələrdən biri iddia edir ki, rüşvət əsasən ağac və metal məmulatlarının hazırlanması, əl işi fənnindən verilən imtahanlar üçün yığılır. Qiymətlər 10 bal üzərindən verilir. 5 bal nəzəri biliklər, 5 bal da əl işlərinə görə. Həftədə bir dəfə əl işi istəyirlər. Fərqi yoxdur, əl işi hazırladın ya yox. Hər biri üçün 50 manat rüşvət verməlisən. Ayda bir dəfə də böyük iş, yəni kollekvium olur. Bunun üçün hər birinin qiyməti 70 manatdır. Kursun sonunda da sərbəst iş olur ki, onun da qiyməti 80-90 manat təşkil edir. Yəni 3 aylıq kursu bitirmək üçün təkcə bir fəndən 700 manata yaxın pul tələb edilir. Burada laboratoriya müəllimlərinin heç bir günahı yoxdur. Pulların hamısını Mətanət müəllimi alır deyə tələbə qeyd edib. Şikayətçi valideynlərdən biri deyir ki, kasıb ailə olduqlarından tələb olunan pulu verə bilmirlər. Universitetə illik 1300 manat qanuni ödəniş etməliyəm. Uşaq hələ birinci kursdadır. Ödənişi hardan tapıb ödəmək dərdi bir tərəfdən, hələ rüşvət də ödəməliyik. Verməyəndə kəsirlər imtahandan. Məcburuq borc xərç tapıb verək. Universitetdə ən çox rüşvət alınan fakültə buradır. Buranı bitirənlər deyir ki, Təranə müəllimə çox rüşvətxor adamdır. O, tələbələrə deyib ki, birinci kursdasız deyə hörmət edib yalnız bir fəndən pul alırıq. Növbəti kurslarda hər fənn üçün pul ödəməlisiniz. Belə getsə, uşağı çıxardacam universitetdən. O qədər pulu hardan tapıb verə bilərik? Hər il valideynlər Mətanət müəllimədən şikayət etsə də nəticəsi olmur, çünki arxasında İsa Həbibbəyli dayanır. Düşündük ki, xan getdi, hər şey düzələcək. Əslində isə daha da pisləşir getdikcə deyə şikayətçi valideyn bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 26-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 3-6, gündüz 9-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 770 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyədək isti, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 12-17 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.